Azərbaycanla imzaladığı razılaşmalara əsasən üzərinə götürdüyü öhdəlikləri icra edərsə, Ermənistan da bölgədə vacib iştirakçılardan biri olacaq. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. Onun sözlərinə görə Xəzər dənizi bölgəsindən keçən Şərq-Qərb nəqliyyat dəhlizini reallaşdırmaq üçün zəruri infrastrukturun yaradılmasına böyük sərmayələr qoyulub. Ermənistan, Azərbaycanla bu imzaladıkları anlaşma gereği bu projeleri hayata geçirirse Ermenistan da burada önemli bir aktör olacak. Onların da faydasını olacak. Dolayısıyla bu koridorların veya geçiş yollarının hayata geçmesi herkesin yararına olacaktır. Ermenistan yıllarca kendisini izole etti. Azerbaycan topraklarını işgal ederek şimdi Azerbaycan topraklarını Karabağ zaferiyle geri aldıktan sonra bir fırsat ortaya çıktı, barış fırsatı. Bunu iyi değerlendirmek gerekiyor. Çavuşoğlu Azərbaycana son səfərindən və azad edilmiş ərazilərdə aparılan tikinti quruculuq işlərindən də danışıb. Qeyd edək ki, oktyabrın 20-sində Zəngilan Beynəlxalq Hava Limanının açılışı olub. Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan mərasimdə iştirak ediblər.